Bir həftə ərzində Rusiya ordusunun şəxsi heyəti arasında itkilər təxminən 9000 nəfər təşkil edir. Bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Ukrayna ordusu düşməni əzmək üçün hər şey edir. Demək olar ki, bir həftə ərzində 9000 rus hərbçisi öldürülüb. Nikolayev vilayətində ruslara öz ölü və yaralılarını daşımaq üçün onlarla helikopter lazımdır. 19-20 yaşları var idi. Onlar başqa ölkəyə müdaxilə edən başqa həyatda nə gördülər? Bütün ordunuzla birlikdə rədd olun evinizə. Komandirlərinizə deyin ki, siz yaşamaq istəyirsiniz, ölmək yox, deyə Zelenski bildirib.